bir neçə gündür sosial şəbəkələrdə paytaxtda qadınların fəaliyyət göstərdiyi Ağduyma məntəqəsinin açıldığı xəbəri müzakirə mövzusuna çevrilib. Kimi bunun yalan olduğunu, kimi də həqiqətən həmin Ağduyma məntəqəsindən istifadə etdiyini deyir. Bu müzakirələrə son qoymaq və həqiqəti öyrənmək məqsədi ilə əməkdaşlarımız həmin obyektdə olub. Nurlan Rafiqoğlu nələri ortaya çıxara bilib, materialdan biləcəksiniz. Bir neçə gün bundan öncə kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə yayılmış videoda paytaxtda zərif cinsin nümayəndələrinin yüzü kimi fəaliyyət göstərdiyi avtoyuma məntəqəsinin olduğu deyilirdi. Məlumata görə bura avtomobili çirkli olmayan sürücülərlə gəlinmiş. Məhz xanım yolcuların burada fəaliyyət göstərməsi bir çox sürücülərin əməlli başlı marağına səbəb olur. Elə biz də bu məqsədlə həmin avtoyumanın harada yerləşməsini müəyyən etmək üçün axtarışa başladıq. Məlum oldu ki, Ağduyma məntəqəsi Azərbaycan prospektində yerləşir və beləcə axtarışımızın nəticəsi olaraq adı çəkilən Ağduyma məntəqəsinə daxil olduq. Qarşılaşdığımız mənzərə isə deyildiyindən fərqli oldu. Kütləvi informasiya vasitələrində yayılan məlumatlara görə avtoyumaların birində məhz zərif cinsin nümayəndələri avtoyüzü kimi fəaliyyət göstərir. Ancaq biz hal-hazırda həmin ünvandayıq. Burada heç də məlumatlarda deyildiyi kimi deyil, əslində burada oğlanlar fəaliyyət göstərir. Ağduyma məntəqəsində xanımlar deyil, gənc oğlanlar çalışır. Burada gənc oğlanlar 24 saat ərzində növbəli şəkildə fəaliyyət göstərirlər. Ağduyma məntəqəsinin sahibi deyir ki, kütləvi informasiya vasitələrində yayılan görüntülər yalnız məntəqənin reklamı üçün çəkilən video çaxdır. Yəni, o yayılan görüntüləri təxminən 2 həftə bundan əvvəl çəkdirib. 4 işçim var. 3-ü gündüz işləyir, 1-i gecə sümeyin işləyir, 2 nəfər gecə sümeyin 24 saat fəaliyyət göstərdirlər. Artıq il yarımdır ki, biz fəaliyyətdəyim Ağduymada. Yəni, burada belə bir şeylər olmuyor ki, qız xanımı işləsin, necə olsun, burada olmuyor. Burada ancaq oğlan işləyir. Başqa burada belə bir şey yox. Bundan başqa məntəqə rəhbərliyi onda dedi ki, video çarxın əsr variantı indi təqdim edəcəyimiz görüntülərdəki kimi olub. Ancaq həmin görüntüləri də məhz məntəqə rəhbəri Elnur Əmirov sosial şəbəkədə paylaşıb. Kütləvi informasiya vasitələrində isə görüntülərə uyğun məlumat yayılıb.